Salam, sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük. Bu gözəl gündə dəyişməz ünvanımızdan sizi salamlayıram. Hər birinizə gözəl gün arz edirəm. Ürəyinizdəki bütün arzularınıza inşallah çatasınız. Bəli, əzizlərimiz, əziz izləyicilərimiz, sabahımız açıldı və havadan gözəl qoxu gəlir. Təbiət oyanıb və torpaq isinib. İnanıram ki, o ağaclar bir neçə ay bundan öncə, yəni bir ağaclarda o quruyan ağacları görürdüksə, indi görürsən ki, ağaclar yavaş-yavaş budaqlarında gözəl yarpaqlar açılır, çiçəklər açılır və təbiət oyanır. Əlbəttə ki, bugünü yaşadığımız üçün də Allaha şükür etməli, şükranlı, xoşmüjdəli, nazlı sabahda hər birinizə günaydın deyirəm. Əzlərimiz, günümüz aydın, işimiz avand olsun, söyləyirəm. Və bugün də efirimiz canlıdır, hər zaman olduğu kimi və bugün də çox maraqlı bir mövzu ətrafında söhbət edəcəyik. Bizim WhatsApp nömrəmiz var ki, amma çox xahiş edirəm, qısaca fikirlərinizi yazarsınız ki, efirdə səsləndirəcəm. Bugünkü mövzumuz həyatımızda başımıza gələn ən maraqlı və gülməli hadisələrdən danışacağıq. Hansı hadisələr bizim bugünə qədər yaddaşımızdan silinməyib və yadımıza düşəndə yenə də gülürük. Bəzən elə olur ki, məqamı olmayan yerdə, məkanı elə bir məkandayıq ki, o hadisə yadımıza düşür, yenə də gülürük. Bax, bugün bundan danışacağıq. Həm qonaqlarımızla, həm də elə bizə yazmış olduğunuz SMS-ləri də ara sıra səsləndirəcəm, amma qısaca yazın, xahiş edirəm. Və indi isə mən vaxt itirmədən dəyərli qonaqlarımızı təqdim edirəm. Etməmişdən öncə bütün yaradıcı heyətimizi salamlayıram. Uğurlu gün arzu edirəm. Çox sevdiyim və dəyərli bu sabahçılarım. Bizim operatorlarımız Mahirdir, Müşviqdir, Nadirdir. Bizim efir rejissorumuz Bir Ömürlük Xatirə proqramının müəllif aparıcısı Qurban İsmailov. Hər zaman inanın mənə efir öncəsi o qədər gözəl sözlər deyir ki, əhvalıma çox gözəl təsir edir. Və səs rejissorumuz Yaqub və bizim dəyərlimiz Ramiz müəllim Səfəvi də bizimlədir. Yəni bu sabahın komandasıdır. Allah sizə can sağlığı versin. Yaxşı ki varsınız dediyim insanlarsınız. Və bizim təbii ki qonaqlarımız var ki, onları da təqdim edirəm. Təqdimata ehtiyacı olmasa da, amma çox sevdiyimiz dəyərli bir xanım bugün studiyamızdadır. Şairə Gülnar Səmə, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Necəsiniz? Çox sağ olun. Mən də hər birinizi salamlayıram. Siz demişkən bu qələbətirli gözəl baharda hər birinizi salamlayıram. Xoş günlər, xoş anlar arzulayıram. Amin. Amma çox gözəlsiz bu arada, onu da deyim də. Bəzən xanımlarda belə bir qısqanclıq var da, o sindrom olur ki, gözələ gözəl demirlər, amma mən istər bəy olsun, istər gözəl xanım olsun, yaraşıqlı görsənə deyirəm çox gözəlsiz, maşallah olsun. Dəyişiklik var nəsə. Hava ilə əlaqədar, yəqin mövsümlə əlaqədardır, çox gözəlsiz, həmişə belə olur. Və növbəti bizim qonağımız isə aktyor, qıraətçi Əlağə Taxtuq studiyamızdadır. Sabahın xeyir olsun. Əlağə, necəsən? Sabahınız xeyir olsun, Xurama xanım. Çox sağ olun, yaxşıyam, şükür Allaha. Sizi salamlayıram, dəyərli qonağımızı və əlbəttə ki, səhərin bu çağında ekran qarşısında əyləşib bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Artıq bahar fəslinin ilk günlərindəyik, bahar fəslini yaşayırıq. Sevirsinizmi bahar fəslini? Çox sevirəm, çox sevirəm. Bəli, doğrudan da sevməyən yoxdur. Qoy bu baharın gəlişi bütün evlərə, ailələrə sevinc dolu günlər, bol-bol ruzi, bərəkət və əmin-amanlıq gətirsin inşallah. Amin inşallah. Sabahlarımız hər zaman xeyirlə açılsın. Amin, amin inşallah deyirəm. Və əlbəttə ki, indi bizim izləyəcəyimiz deyir ki, görəsən, musiqili qonağımız kimdir? Hər kəsin sevdiyi, həm danışığı ilə, həm mədəniyyəti ilə, həm geyimi ilə, həm də səsi ilə bizim sevimlimiz, sevimli dostumuz Vaqif Şıxəliyev bugün musiqili qonağımızdır. Onu salamlayaq bir gözəl ifası ilə. Sabah-sabah da eşidək gözəl ifasını. Sabahınız xeyir olsun. Oh,
Yaşlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Öldürdü məni həsrəti hicran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Eşküm sənə əsir olub bilirsən özüm Bir yollarıma nur kimə qoyulsun yüzüm Mən bu ayrılığa gülüm necə dözüm Mən bu ayrılığa gülüm necə dözüm Yar bu qəlbim əməl həm də bir şirin sözüm Yar bu qəlbim əməl həm də bir şirin sözüm Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Ceyran, oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Öldürdü məni həsrəti hicran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Eşküm sənə əsir olub bilirsən özüm Bir yollarıma nur kimə qoyulsun yüzüm Mən bu ayrılığa gülüm necə dözüm Mən bu ayrılığa gülüm necə dözüm Yar bu qəlbim əməl həm də bir şirin sözüm Yar bu qəlbim əməl həm də bir şirin sözüm Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Hər səhər Nazlı xanımlara gəldi. Amma gözələ də naz yaraşır, onu da deyim. Əlbəttə ki, təbii ki. Salamlayıram bizi seyredən bütün dünya televiziya tamaşaçılarını. Hər vaxtına seyirli, uğurlu olsun. Bu gözəl Noruz bayram münasibəti ilə xalqımızı təbrik edirəm. İnşallah 2021-ci il bizə, xalqımıza, millətimizə, hamımıza düşərli olsun. Gözəl firavan günlər, bol-bol ruzu, bərəkət arzulayıram.
Qonaqlarımızı da salamlayıram. Çox sağ olun, çox sağ olun. İnşallah deyirəm, sabahınız bir daha xeyir olsun. Və bugün çox maraqlı bir mövzu ətrafında söhbət edirik. Səhər-səhərdir, istəyirik ki, əhvalımız gözəl olsun. Onsuz da elə bir insan yoxdur ki, dünənləri hər hansı bir qəmi, qüssəsi olmasın. Mamısını unuduruq, neynirik, dünən də qoyuruq. Və bugün gözəl bir günə başlayırıq. Yəni, əhvalımıza təsir edən xoş anları yaşamalıyıq. Əlbəttə ki, biz ailənin bu iki saat ərzində də istəyirəm qonaqlarımızla maraqlı bir mövzu ətrafında söhbət edək. Şəkil olasan, lətifə bilməyəsən, bu mümkün deyil. Bugünkü mövzumuz nədir? Deməli, başımıza gələn ən maraqlı hadisələrdən danışacağıq. Hamımız da incəsənət adamıyıq. Elə deyilmi? Yadıva sal, yadıva sal. Elə bir an olubmu ki, məsəl üçün, gülmüsən, o anı yaşamısan. Toyda da ola bilər və yaxud da ki, ictimai yerdə də ola bilər. İnsan var ki, nə qədər o başına gələn şey varsa, hamısı yadında qalır. Təbii ki, bizdən çox toylarda, konsertlərdə maraqlı, məzəli, gülməli hadisələrlə rast gələn insanlar çox az olar, biz sənət adamlarında çox olur. Amma inanın ki, çox maraqlı bir şey idi ki, yadımda qalmır. Amma yenə də çalışacağım ki, yadıma salarsa. Yadıma salın. Təbii ki, olur. Amma olur, yadıma salarsa. Ki, çox maraqlı hadisələr olur. Bu yaxınlarda mənim başıma nə gəlmişdi, qoy mən onu deyim, hamını, yaddaşını o gülməli hadisələrdən salacağım. Deməli, səhər-səhər durmuşam, hazırlaşmışam, geyinmişəm və evdən çıxıram. Bir də gördüm ki, oğlum mən deyir ki, hara gedirsən? Deyirəm ki, efirdəyəm, necə yəni, həmişə hara gedirəm, belli. Bugün 6-cı gündə, 6 bazar bizdə bəzən təkrar gedir, bəzən də canlı çıxırıq və həmin günü təkrar gedəcəkdi və doğrudan da mən baxdım ki, o hazırlaşmağıma, vaxtımı geyinməyimə çox vaxt sərf elədim və ona görə xeylaq güldüm qapıda, dedim, yaxşı ki, dedin, yoxsa şirkətə çatandan sonra yadıma düşəcəkdi. O sizin işinizə, sənətinizə olan sevginizdən irəli gəlir Turanman xanım. Öyrəşmişsiniz artıq hər gün tamaşaçıların qarşısına çıxmalı. Mən həmişə altın yarısı durur, mən deyilə ki, sən bu vaxtda niyə durmursan? Deyirəm, mən artıq vərdiş eləmişəm, əvvəldən gəlir sərtizmə. Həm də altın yarısında durmalısınız da, çünki xanım aparıcılar, kişi aparıcılardan təbii ki, bir saat tez durmalılar yuxudan. Orada bəzək düzək işlər var. Kişi aparıcı elədi ki, durur səhər tezdən, saçını darayır, pencəyini, kostyumlu giyində çıxır gəlir. Amma xanım aparıcılar təbii ki, öz baxmalıdırlar güzgədə, öz imiclərinə. Yəni, bu təbii bir haldır. Yəni, belə də olmalıdır. Ona görə də haradasa bir saat, neçə də durursunuz? Altının yarısı. Oo. Elə baxılır belə. Heç səhər açılmır ki. Mən ümumiyyətlə, bəlkə də əvvəldə vərdiş eləmişəm, ümumiyyətlə yuxu ilə belə aram yoxdur da. Mənimki elə odur ki, yazım, posum. Söhbəti vardı. Vaxt elə uçur ki, doğrudan elədir. Son günlər, hə, görürsünüz vaxtda. Bir saat elə bil ki, bir 15 dəqiqə vaxt kimi adam elə gəlir. Elə uçur gedir vaxt. Ev yoxdur, vaxtımız gözəl keçsin, əsas odur. Amin, amin, amin. Dualarla keçsin. Mən həmişə onu demişəm ki, hər şeydən vacib bizim üzümüzə təbəssüm olsun ki, hamı üzə baxıb o təbəssümə işləndə, inanın ki, mənfi, negativ enerjilərdən uzaq olaq, deyək, gülək, əylənək. Gülnar xanım, başınıza gələn ən maraqlı hadisəni danışın, səhər-səhər bizim biraz əhvalımıza təsir eləsin, buyurun. Açığı, bu məlum söz olmasın, yəni başımıza təbii ki, maraqlı əhvalatlar çox gəlib, amma indi ani moment yada düşən də var, düşməyən də var. Nisbətən bir maraqlı onu deyim ki, deyəsən, keçən yay idi. Yazar dostlarımızdan biri zəng vurdu məndən ki, Şəkidə bir yazar dostumuz var, Tural adı Şirin. Bunun nömrəsini istədi ki, məndən Şəkidəyəm, onunla görüşmək istəyirəm. Mən də götürdüm, buna nömrə göndərdim. Üstündən biraz keçdi, gördüm, Tural mənə yazdı ki, bəs Qoşqar zəng vurmuşdu ki, bəs görüşmək istəyirəm, üzrlü saysın da, ya dedi, nömrəni də günlərdən almışam. Amma mən hal-hazırda rayonda deyiləm, Bakıdayam. Bir də çaşdım, qaldım ki, yəni, Qoşqa niyə Turana zəhv olsun da. Biraz belə yazışdıq, gördüm, yazışmalarımız çox qəribə gedir də, yəni... Tuta bilmirsiniz. Hə, başa düşünürəm ki, yəni, dedi, mən Bakıdayam, sonra başqa vaxt görüşərik, nə belə bir danışdı. Sonradan sonra yadıma düşdü ki, mən yəqin ki, Turalları qarışdırmışam. Tural adı Şirin əvəzində Turalın nömrəsini vermişəm. Yəni, belə bir əhvalatla. Sonradan Qoşqara yazdım ki, ay Qoşqara, bəs sənə verdiyim nömrə səhv olub da. Yəni, belə əhvalat olub. Bir dəfə də 2015-ci il idi. Bu lab, siz demişkən, hər dəfə yadımıza düşəndə çox gülürəm. Və bu əhvalatı bizim Dünya Gənc Türk Yazarlar Birliyinin çıxardığı
yazarların yazmadıkları kitabında da var. Deməli, gənc yazar dostlarımızdan İntiqam Yaşar'la Şəfa Vəli Gənclər və İdman Nazirinin mükafatına düşmüşdülər. Eyni vaxtda da biz də prezidentə qayıtı da alırdıq. Talih Mansur, mən və İntiqam Yaşar'la Milli Kitabxanada görüş keçirilməkdir gənc yazarlar kimi. Biz Bakıdaydıq, Talih Mansur Qazaxdaydı. Mən də Talihlə yazışmışdım ki, bəs Talih, gəl də tədbirə nə vaxt gələsən belə. Bu da mənə yazdı ki, günlər açığı biraz, maddi vəziyyət yaxşı deyil, təqaidin köçməyini gözləyirəm. Bu da yanvar ayında həmişə biraz təqaid biraz nisbətən gec köçürdü, o birisi ailənə müqayisədə. Yəni təqaid köçsün, biraz imkan düzəlsin, gələsiyəm. Bununla belə yazışanda, Şəfa ilə də evdən çıxmışıq, o vaxt bizə qonorarı Binəqədidə Kapital Bankın bir filialı vardı, orada verdilər. Şəfa ilə oraya gedəndə həmişə mənim yadımdan çıxırdı ki, bu filiala getmək üçün Azadlıq metrosundan mı çıxmaq lazımdır, yoxsa o birisi Dərdlərinə Gül metrosundan mı? Hər dəfə unuturdum bunu. Elə girdim Facebook-a ki, görəm uşaqlardan kim var, birindən soruşum. Gördüm, MMP-li xəttədir. MMP-dən soruşdum ki, bəs Azadlıq metrosundan, yəni o filiala getmək üçün hansı metrodan çıxmaq lazımdır? Eyni vaxtda da həm də Talih Mansurla yazışıram. Belə yazışdığım vaxtı bir də Talihdən gördüm cavab da, yəni cavab gələndən sonra ki, vəziyyət belədir. Talihə yazdım ki, hə, Eminə də yazmışdım ki, bəs qonorar almağa gedir də, həmən filial haradır? Belə ona elə yazmışdım. Özü də bildi ki, işləyim Şəfa ilə gedirəm, Şəfa prezident nədir, təqaidə mükafatda düşübdü belə. Eminə belə izahat vermişəm. Sonra Talihə də belə qısa, konkret biraz da belə şeylə yazdım ki, yaxşı da, çox ağlama da, təqaidə köçüb, dur, gəl. Sən demə, bu sözləri götürüb yazmışam MMP-yə. Biraz keçdi, gördüm, Talihdən cavab gəlmədi. Ki, gəlib-gəlməyəcəyə barədə bir cavab ki, biz də getdik, qonorarımızı da götürdük, gəldik. Sonra gördüm, indi Emin yazır ki, günlər, bəs indi Bakıdan xeyli uzaqdayam, olarım başqa vaxtı görüşəyinə, başqa vaxtı əlaqə saxlayam. Bir məhətdə qalmışam ki, bu Emin nə yazır? Mən Emindən bir kəlmə soruşdum, axı, filial harada yerləşir? Demək, sən bunu sevirəm. Hə, yenə Talihə yazacağım mesajı səhvən Emin Pirə yazmışam. İndi Şəfa ilə minmişik maşruta da, bir baxıram ki, həqiqətən səhv yazmışam. Bütün Emin yazdı, deyirəm, ay Şəfa, bu Emindən mən bir kəlmə söz soruşdum ki, biz filiala getmək üçün hansı metrodan çıxmalıyıq. Emin də başlayıb ki, günlər sonra görüşərik, başqa vaxt görüşərik, nə bilim, nə, nə. Birdən belə, ya artıq da məsələdən xəbərimiz oldu, indi maşrutda bizi həddən artıq gülməkdir. Axır yazdım ki, yəni əvvəldən yazmışdım təqaid köçüb, nə bilim, nə, nə. Dedim, Emin, artıq da çıxış yolumuz yoxdur, özümüzdə mükafatı pulunu götürməyə gedirik də, variant yoxdur da, gəlməlisən bunu qeyd eləməliyik. Sonra da getdik Gənclər Nazirindən Şəfanın da mükafat pulunu götürdük, İntiqam Yaşar da oradaydı və bizim bu əməliyyatlar belə deyək də, yekunlaşana qədər Emin Piri də artıq gəldi. Deyəsən, 28 tərəfdə haradasa oturduq bu, belə deyək də, qeyd elədi. Yəni, belə bir anlaşılmazlıqdan belə bir əhvalat gəlmişdi başımıza. Sonra düzəltdin mi? Yəni, bir də telefonu etkiməsə mesələ yazanı artıq diqqətli yazmağa başladın. Elə bir əhvalat gəlmişdi başımıza. Çox gözəl və onu heç vaxt unuda bilməyədim bir əhvalat, eləmi? Bəs səni necə? Əlağa. Bayaqdan istəyirəm, bədən dili var, bayaqdan istəyirəm ki, ürəyin doludur. Bilirsiniz, ümumiyyətlə, bugün çox mənim olduqca çox istədiyim, doğrudan da insanlar verilişdə olanda, düzdür, xanımla birinci dəfədə qarşılaşıq, amma Vaqif müəllimə mənim çox böyük hürmətim var, doğrudan da özünə də, sənətinə də. Çox sağ ol, təşəkkür edin. İnsan, bilirsiniz, mən belə bir ki, aşıqlıdır, var ol. Çox sağ olun. İnsan istədiyi bir insanla proqramda olanda rahat olur. Təsadüfə baxın ki, biz elə bu yaxınlarda təzəlicədə, elə bu proqramda Vaqif müəllimlə düşmüşdük verilişdə. Bilirsiniz, başımıza gələn çox maraqlı hadisələr var. Mən istəyirəm birini danışam. Deməli, irəliyən dəqiqələrdə bir neçəsini danışacam. Mən bir neçə il bundan öncə qonşu televiziyaların birində veriliş aparırdım. Deməli, verilişdən iki gün öncədir konsert proqramında bizim dəyərli sənətkarımız Cavan Zeynallı ilə qarşılaşdım. Cavan müəllimlə söhbət elədiyi əyləşmiş müğənnilərdir. Dedim ki, Cavan müəllim, bəs şənbə günü bizdə proqramda ola bilərsiniz verilişdə. Dedi ki, hə, saat neçədə, filan saatda. Dedi ki, hə, gələrəm. Mən də Cavan müəllim, zəhmət olsa sizin nömrəvisi məndə yoxdur. Nömrəsini aldım Cavan müəllimin.
nömrənin axır rəqəmini səhv yazmışam. İndi gəlmişəm evə, axşam verilişə bir gün qalmış, təzədən dedim cavan müəllimə yığım, bir də yadına salım da xatırlatma edim ki, səhər verilişləri. Zəng vurmuşam, salam əleyküm, əleyküm, cavan müəllim necəsiz? Çox sağ olun, yaxşım. Baxıram ki, amma səs nəsə fərqli bir səsdir, mənə tanış bir səsdir. Cavan müəllimizdir, amma bəli, bəli, cavan müəllimdir. Necəsiz? Çox sağ olun, yaxşım. Deyirəm, bəs biz sizdə, bizdə verilişdə sizdə, sabah yəqin ki, yadınızdadır. Deyir, hansı verilişdə, nəyə görə mən verilişə gəlməliyəm ki, kimsizsiz? Deyirəm ki, bəs necə yəni, dünən sizin nömrənizi götürdüm də, yox, deyir, mənim ümumiyyətlə, İşim, mən mühəndisəm, mənim verilişdə nə işim var? Sən demə, mən cavan müəllimin nömrəsini səhv yazsam da bu adamın da adı cavanıymış. Yenə də təsadüf nəticəsində gedib düşmüşəm. Deyirəm, görəm ki, başa anlaya da bilmiyorum. Görəm, yanındakı xanımına verib telefonu. Mən başa düşə bilmiyorum burada, nədən səhvət gedir. Zəhmət olmasa gəl, deyirəm, siz Allah üzrlü hesab edin. Sonra təzədən cavan müəllimin nömrəsini axtarıb tapmışdım. Belə hadisə başıma gəlir. Cavan dedin, adlar mənasında mənim nə yadıma düşür? Deməli, universitetdə oxuyanda mənim əmim dekan idi. Və elə oldu ki, mən özüm starostaydım, yəni sinif qonuydum. Elə oldu ki, bu uşaqları biz yığmalıydıq, imtihan keçir, imtihan vaxtı idi. Mən də getdim, həmin o müəllim də təzə gəlmişdi. Gəldim, dedim ki, əmimdir də o, Saday müəllim, universitetdə oxuyanda dekan. Dedim ki, əmi, bəs cavan müəllim bizim uşaqlarımızı incidir də, yəni qayıbları olanları incidir. Gəldim əmmə şikayət edim. Əmmə də girdi içəri, baxdı, dedi ki, orada cavan müəllim yoxdur axı, istəyir gesin tapşırsın da bizim qrupa. Hə, deyir, orada cavan müəllim yoxdur axı, deyir, hamısı yaşlı. Deyirəm, yox, əmmə adı cavandır. Özü yaşlı insandır. Sonra bax, belə adla bağlı mənim də elə başıma bir iş gəlmişdi. İndi mən, Vakmənə sözünüz var, əlaqəniz var. Deməli, səhər-səhər mən etiraf edeyim ki, səhər-səhər Xurama xanım yazmışam. Xurama xanım, bugünkü mövzumuz nədir? Biz nə haqda danışacaq? Xurama xanım mənə deyir ki, mövzu filan bəs bu gün. Əsas qazım, mən heç vaxt demirəm. Deyirəm, efirə gəl. Mən soruşmuram, görürsünüz. Heç vaxt soruşmuram. Amma belə bir, elə bir mövzudur ki, bu mövzu ki, başa gələn əhvalatda. Soruşmaq lazımdır. Oturub fikirləşmək lazımdır. İnanın ki, bir də görünür, evdə oturursan, elə maraqlı konsertlərdən, toylardan, payskalardan hadisələr düşür, başlayırıq gülməyə. Gəl o moment götürüb qeyd eləmək lazımdır. Yaddan çıxır axı. Çoxan oğlansa sən də ki, yaddan çıxmaq nədir? Yox, birisi necədir? O ani momentdə olur da insanda. Hə, o düzdür. Çox maraqlı şeylər var, danışaram 50-dən 60-dan çoxdur. Efir üçün biraz yararlı deyir. Ona görə. Yoxsa şəkil olasan, Lətfə bilməyəsən, efir üçün yararlı deyir. Sən efir üçün yararlı deyən də, lətfə deyir. Mən yazıblar ki, şəkildən bir dənə lətfə deməməsi üçün nə deməkdir? Mən sizə bir dənə sözüm, şəkil lətfələri kitabı var, alıb oxuyuram onu. Oxudum, oxudum, inanın ki, o boyda mövzu vardır orada. Onlardan heç biri yararlı deyir. Belə danışırsan, o gülməli bir şey yoxdur orada, onu kim yazıbsa, şəkil yazmayıb o. Şəkdə dilə əhvalatlar olmayıb. Şəkin özündə yaşayasan gərək ki, ünsiyyətdə olasan, hər bir sözün, davranışın, hərəkəti özü bir anekdota çevrilir. Amma o şəkil lətfələrini kim yazıbsa, mən başa düşmürəm o necə yazıb. Ancaq kim yazıbsa çox gecək yazıb. Bir dənə sizdən toyda maraqlı bir əhvalat danışım. Bir 15 il olar bəlkə də, 15-20 il təzə-təzə oxumağa toylara gedən vaxtlarında 20 il olar belə. Bu çuğundur salatı var da, bilirsiniz də. Toyda, deməli, rayon toyda oturmuşuq. Gördüm, bir nəfər qəşək iştahı yaxşıdır, yaxşı yiyir. Əla yiyir. Hamımıza zillənmişik buna. Altı muskant, baxırıq da. Ofşum gəldi, kebablarını hamısı yedi, tortu yedi, marojuna, hər bir şey qatdı, gördü ki, orada bir dənə belə çuğundur salatı qalıb, sən demə bunu, bu tort bilib, ofisanta belə, ged oradan çay gəti deyəndə, qabağına çəkəndə, muskantlara dedim, bax, tema var gülməyə, baxın. Ofisant getdi, çəngəli gətdi, verdi buna, çayda, bu bizə baxan moment, başımız aşağı sarıq, güya, ikimiz bunda deyil, götürdü, Çəngəldə salatı, çuğundur salatını götürdü, birinci bir yudum çaydan içdi, götürdü, ağzına belə qoydu, artıq da ağzındadır, biz də buna baxırıq. Gördü ki, baxırıq, yəni reaksiya vermədi. Başladı, əməlli başlı çayla çuğundur salatını yeməyə. İnanın, deyirəm, ya axıra kimi yox, bir-iki qaşıq vurmuşlar ucub. Artıq pərt olur axı, biz baxırıq. İnanın ki, elə bil ki, belə də olmalıydı. Çuğundur salatı ilə qəşək, 2-3 qaşıq vurdu orada çayla. Hansı zona da baş vermişdi? Bakıda toyların birində, mən çoxdan danışıram, bir 20 ilin söhbətidir.
Yəni bu çox maraqlı söhbət. İndi siz deyirsiniz, istər-istəməz insan evdə oturanda yadına düşür, amma ani bir momentdə unudur. Bayaq sözümü ora gətirirdim ki, Xurama xanımdan soruşmuşam, Xurama xanım mənə deyir ki, bəs mövzu budur. Səhər-səhər bir dostum var, tezdən ona zəng vurmuşam ki, həmişə yanımda olur, mənim çox vaxt günümüz bir keçir, Zaur dostuma salamlayıram, deyirəm ki, ay Zaur, sən alı bir yadıma sal görüm. Biz... Yaddaş kartındır, Zaur. Deyirəm, sən alı Zaur bir yadıma sal görüm, bizim gülməli hadisələrdə nə başımıza gəlir, Zaur deyir, ay, nə bilim, balım. Elə momentdə dedin ki, mənim də yadıma çıxdı. Yəni, sən maraqlısını danışım, artıba yadıma gəlib bir-bir. Haradasa bir 10 il olar, bir toy oxuyurduq, dedilər ki, toy gəlsin, dedi ki, burada bir nəfər türmədən çıxıb gəlib, bəs içəndə bu adam döyür də kimsə. İstər afisant olsun, istər qohumlardan olsun, istər muzikant olsun, ehtiyatlı olun. Ofşun bu yedi içdi, gördüm, ayaq üstə duranmır, getdi gəldi, artıq hamı oynayır ortalıqda, bir nəfər gəlir ki, filan mahnı oxu, oxuyuram da. Görün, bu gəldi, bu momentdə eşitmişəm axı ki, bu şuluq adamdır. Gəldi ki, mənim mahnımı tez elə. Fırradım mahnını oxudum, o birisi əlindən belə, mənim mahnımı oxumalsan. Belə yumruq qızıb gəl, sənə demədim mənim mahnımı oxu, dedim bura gəl. Qulağını əyətdim ki, bu adam qoymur. İnanın ki, 5 saniyə çəkmədi. Necə fırnafını yumruq qoydusa o adama. Zakaz verən adama. Oldu tirtap. İndi şükür edirəm ki, ya Rabbim, nə yaxşı burada olub. O yumruq ona dəyməsiydi. Yəni ki, kiməsə dəyəsiydi də biz musiqiçilərdən birinə. Götürdülər yıxılan adamı, bunu da sürüyüb çıxartdılar bayra. O maraqlı bir hadisə idi. Amma maraqlı deyirdi. Əslində, çox bir xoşa gəlməz hadisə idi. Orada biz musiqiçilər üçün maraq oldu ki, yəni o gəlirdi artıq bizə ilişməyə. Yəni bir-bir başlayırdı da filan mahnı, filan şey. Gördüm ki, burada ya biz döyülməliyi, ya da burada bir dənə bir tıxış yaratmalıyam. Hilə işlətmək lazımdır. Yazıq, bu birisi gəldi, düşdü bunun yumruğun gücünə. Belə bir şeylər toylarda biz rastlaşmışıq. Çox güzel. Sonra bir dəfə daha olub ki... Onu olur mu reklamdan sonra danışaq? Buyurun. Reklamlarımıza baxdırdı. Görsünüz açılır. Bak, gelirim de yadımızı bir-bir düşürürüm. İlham təbii gəlir mənə bəli. Çox gözəl, təşəkkür edirəm. Və birazdan yenə də söhbətimizə dönəcək. Başımıza gələn ən maraqlı, ən gülməli hadisələrdən danışacaq ki, əhvalımız da gözəl olsun. Əzərimiz, əziz izləyəcəyimiz, hal-hazırda verilişimizə Milan Hospital sponsorluğu ilə baxırsınız. Odur ki, səhətinizdə hər hansı bir probleminiz varsa, bax, bugün çox insanlarımız var ki, mövsüm depressiyasına düşür, heç kimlə danışmaq istəmir. Əhvalı çox təsirlidir, yəni ümumiyyətlə həyatdan təcrid olunmuş kimi özünü hiss edir, telefonlara cavab vermir, ətraf olan insanlardan uzaq durur, bu və ya digər hallar keçirir. Təbii ki, bu da mövsümlə əlaqədar olaraq bir çox insanlar mövsüm depressiyasına düşür. Onun üçün də əzərimiz getmək lazımdır. Milan Hospitalda robot test aparatına bir dəfə check-up eləyəcəksiniz və təbii ki, daxil orqanlarımızdakı xəstəliklər haqqında məlumatımız olacaq. Və bir şey də qeyd edim ki, bugün hər birimiz dərmansız müalicələrə daha çox üstünlük verməli. Çünki kimyəvi dərmanlar daxili orqanlarımıza yan təsiri də ola bilər. Ona görə də mən efir vasitəsilə söyləyirəm ki, dərmanlara üstünlük verməyə, Alman metodu ilə müalicə və müayinə edən Milan Hospitalın həkimlərinə müraciət edə bilərsiniz. Təşəkkür edirəm. Milan Hospitalın həkim heyətinə Allah sizi var eləsin. Başda rəhbəri Xurama xanım olmaqla, Laçın xanım olmaqla. Və digər sponsoru isə Aristokrat Tibb Mərkəzidir ki, hansı ki həmin o tibb mərkəzi nədir? Evdə özünüzü narahat hiss edirsinizsə və yaxud da ki yataq xəstəsi var, enyroz xəstəsi var, Parkinson xəstəsi var, bu və digər xəstələr var ki, hansı ki tibb mərkəzinə gedə bilmir və onlar tibb işçi heyəti, aristokrat tibb işçi heyəti evə gələcək və sizi müalicə və müayinə edəcək, diaqnoz edəcək, fizioterapiya edə bilər və yaxud da ki, səhətinizdə hər hansı bir probleminiz varsa, həkimlərimiz sonacan sizi dinləyəcək və sizi müalicə və müayinə edəcək. Amma bir şey də qeyd edim ki, əlavə xidmət haqqı ödəməyəcəksiniz. Bu sabah proqramın adına gedən hər bir pasiyent isə 30% endirimdən yararlanacaq. Təşəkkür edirəm. Sponsorlarımıza indi isə reklamlara keçirik. Daha sonra studiyadayıq. Siz də gülməli, başınıza gələn ən maraqlı hadisələri yazın. Amma qısa yazın, WhatsApp nömrəmizə biz efirdə səsləndirəcəyik. Thank you.
bağışla sevgilim, bağışla məni. Mən sənin qədrini bilə bilmədim. Mənim günahımdır o yaş, o damla. Bağışla gözyaşımı silə bilmədim. Mənim məhəbbətim nə verdi sənə? Hicrandan savayı, gəlməm savayı. Qayıdıb dünyaya gəlsəydim yenə, mən kimi sevərdim səndən savayı. Ətrini duya bilmədim. Sən mənim bəxtimə bir qızıl çiçək. Mən sənin ətrini duya bilmədim. Sən soldun həsrətdən ey ləçək-ləçək. Mənsə bu xəzanı duya bilmədim. Sən soldun həsrətdən, ey ləçək-ləçək. Mənsə bu xəzanı duya bilmədim. Bağışla sevgilim, bağışla məni. Mən sənin qədrini bilə bilmədim. Mənim günahımdır o yaş, o damla. Bağışla gözyaşımı silə bilmədim. Mənim məhəbbətim nə verdi sənə? Hicrandan savayı, gəlməm savayı. Qayıdıb dünyaya gəlsəydim yenə, mən kimi sevərdim səndən savayı. Ətrini duya bilmədim. Sən mənim bəxtimə bir qızıl çiçək. Mən sənin ətrini duya bilmədim. Sən soldun həsrətdən ey ləçək-ləçək. Mənsə bu xəzanı duya bilmədim. Sən soldun həsrətdən ey ləçək-ləçək. Mənsə bu xəzanı duya bilmədim. Teşəkkürlər, çox sağ olun. Cabbar Musayev bəstəsi, sevilən bəstəkarımız. Sözlər Şahin Nəcəfova aiddir. Bizim sevimli müğənnimiz, mənim dostum, qardaşım Elxan Şirinov repertuarındandır bu gözəl mahnı. Mən də bunu oxumuşam, yəni tamaşaçılar da, mən ifamda da çox sevirlər. Təşəkkür edirəm bizi dinləyən insanlara. Çox sağ olun, təşəkkür edirəm. Bayaqdan hiss edirəm ki, tamaşaçılarımız incəyirlər. Qoy onlara da bir nəzər salaq SMS-lərini, Vagif səni salamlayırlar. Əleyküm. Bayramınız mübarək, Xurama xanım, siz və qonaqlarınızı. Həmişə belə gözəl və tərəvətli qalasın. Sizi salamlayıram. Gülnar xanımın ailə üzvləridir. Sağ olun. Bizə xoş, aura, müsbət enerji bəxş elədiniz. Sizə təşəkkür edirəm. Çox sağ olun. Əgər bunu bacardımsa, nə xoş mənə. Salam, sabahınız xeyir olsun. Mən Gülnar xanımın xalasıyam.
Mahfizə də, hə, bir dəfə təbrik eləmişdi ad gününü. Mahfizə xanım, necəsiz? Çox sağ olun, biz də yaxşıyıq, təşəkkür edirəm və ondan bir şeir deməsini xahiş edirəm. Vaqif müəllimə salam. Əlaqəmi də salamlayıram. Çox sevirik Vaqif müəllimi. Sabahınız xeyir olsun və növbəti SMS-imiz də var. Dondardan yazıblar. Şeir var deyir, onu xahiş edirəm, səsləndirin. Dondarım şeirini söyləməsini istərlər. Nuraniyə İsmailova yazıb. Sabahınız xeyir olsun, Xuraman xanım. Sizi Corat qəsəbə sakini Əsgər narahat edir. Verilişiniz çox baxımlı, maraqlı suallar doludur. Əlaqə qardaşım orada olanda iki qat sevinirəm. Onun ifasında səslənən şeirləri sizin verilişiniz. Anlar üzr istəyirəm, o Əsgər əmi mənim qonşumdur, bizim qafı qonşumuzdur. Mən Corat qəsəbəsində yaşayam və adı Əsgərdir. Adı Əsgərdir. Salamlayıram mən də, Allah can sağlığı versin. Sabah müəllimin söhbəti, hə? Bəli, bəli, adı Əsgərdir. Allah can sağlığı versin, çox gözəl insandır. Çox sağ olun, təşəkkür edirəm. SMS-lərimiz çoxdur. Birini də səsləndirim, sonra keçək mövzumuza. Salam, sabahınız xeyir olsun. Dəyərli aparıcı, Dünya TV-yə eşq olsun. Salamlayırıq. Pozitiv enerji verir mövzunu. Sizləri də çox sevirik. Xüsusi olaraq əlaqə tapdığı da salamlayırıq. Peşəkar gənc aktyordur. Onu çox sevirik. Aktyor model Hacıyev Emil yazıb. Biz də salamlayırıq. Bütün qohum əqrəbəmiz yazıb. Paylaşırıq biz sosial şəbəkələrdə. Çox gözəl. Təşəkkür edirəm. Çox sağ olsun. Xoş sözlərinizə görə hər birinizə minnətdarımı bildirəm və Vaqif davam edək. Biz deməli gülməli hadisələrdən başımıza gələnə söhbət edirdik. Bir dəfə də toyların birində bir qalstuklu kişi kostyumda gəldi, yaxınlaşdırdısa bir var idi da bir 55-60 yaşı başladı ki, burada düzgün şalını oxuyun, hələ toy elə təzə başlayıb, elə düz əməlli şalı oxumamışıq. Bəs mən musiqini dərindən bilirəm. Bizdə də maşallah musiqilər hamısı peşəkarlar, hamısı konservatoriya qutaran, azından musiqi texnimi qutaran insanlardır. Biz belə yığışdırdıq ki, bu nə olan məsələdir. Yəqin təzədən konservatoriya imtihan verəcək, bizi baxır da. Biz çalıb oxuruq səliqə səhmandan, kişiyə söz verildi ki, kişi gəlsin söz desin də. Kişi mikrofonu götürdü, verilədi. Oradan qarmon çalını ver, oradan bir bayat şur muğamı ver. Başladıq biz hamımız gülməyə. Bayat şur muğamı, indi musiqini dərindən bilənlər bilirlər də. Bayatı şur muğamı yoxdur. Bayat Kürt muğamı var, Bayat Şiraz muğamı var. Və yaxud muğamlarda Bayatı Əcəm, yəni hissələr var da. Yəni Bayatı Şur muğamı yoxdur. Biz güləndə hamımız kişi baxdı. Nəyə gülürsünüz ə? Deyirəm, axı Bayatı Şur muğamı yoxdur. İndi deyir, yadımdan çıxıb da qocalmışam da deyir. Biz də özümüzü yığışdırır ki, indi düzəməli. Siz ondan sonra rahatlandınız ki? Yox, rahatlandıq deyəndə ki, yəni ümumiyyətlə toydur bu, böyük konsert, səhnədə konsert vermirsən ki, yəni hamı sakit dursun, bütün gözlər sənə zillənsin, sən də səhv tapsınlar. Toyda kimdir? Ümumiyyətlə, çox adam da ki, dərdindən, ki, musiqidən başı da çıxmır toya gələnlərin. 50-60%-dən çoxun, belə deyək də. Bir də ki, içkili aləmidir, səs-küy haraya həşir, orada kimdir, kimdən səhv tutan. Doğrudan faktdır da bu. Amma yenə də ki, indi məni bilənlər bilir, mən həmişə toyda da səhnə kimi səliqə səhmanını oxumuşam ki, səhv olmasın nöqtə virgülə qədər. Buna qədər fikir vermişəm də. Yəni, bir nəfərdə gəlib deyib, getmiş özümüzəkin, deyəkin, bu bizi nəsə... Səhv tapacaq. Səhv tapıb. Bir dəfə də Qarabağ tərəfə rayondan birinə toya getmişik. Deməli, orada da bilirsiniz də, yəni, muğama çox fikir verilir. Yəni, ən çox da oynaq mahnılar da, indi bizim populyar müğənnilərin sevimli mahnıları getmişik. Bir nəfər xanəndə qız da götürmüşəm ki, zildən Zəngülə vuranda Qarabağa toya gedirik də. Getmişik bir qız oxuyanda. Toy gəlsin, indi mən klassik mahnılar ki, yaxşı bilirəm deyə özümü tərifləməyə çıxmasın. Sən demə, getmiş ora, toy gəlsi səliqəli bir publika idi, həkim ailəsi idi. Çatan kimi başladı kinofilmlər, musiqilər oxudurmağa, Ramastar, Kantata, belə şeylər. Dumay Allah, mən Qarabağa toya gəlmişik də. Yəni ki, bir dənə orada iş muğam da oxumağa qoymadılar. Yəni orada toyda oynaq mahnılar olur da. Onu da heç qoymadı ki,
Yox, bu nə mahnıdır, səni yaraşdırmıram. Deməli, oturub konsert kimi bir-birdik filan mahnıdan oxu. İndi musikantlarda mən elə görmüşəm. Yəni, toya gedirik da. Toyda, yəni toy mahnıları olur da. Kişi etdim, ki, sən mənə deyərdin ki, sən belə klassika həvəskarı, klassika xəstəsisən. Mən klassik musikantlarımı götürərdim, burada konsert verərdik da. Yəni, toy ansamblı sırf klassik musiqini hamısı bir yerdə müşahidə eləyənməzlər. Çünki o başqa janrdır. Toy musiqisi başqa janrdır. İndi musikantlara bir-bir vals deyirlər bunlar da. Toy musiqiçiləri bilmirlər axı. İndi oxuya-oxuya gülmək tutur. Kişi gəl qabağımıza durur. Yox, sən səhv elədin musikantın. Yox, sən orada ritmi düz vurmadın. Yox, sən dedim ha kişi burada indi konservatoriya yaşımıza. Bu xəbər eləyərdin qabaqcadan. Bu bugünkü mövzuya dönüb ki, mövzunu bilməyib gəlirsən efirə. Sual verirlər, sonra belə qalırsan. Sonradan adam beyninə gəlir. Səhər-səhər İndi ki, gülmək tutub hamımızı ki, kişi bizə klassik musiqilər deyir. Sevgili Canan oxutdurur. Rəşid Beybtovun Zibeydə mahnısını oxutdurur. Yəni orada sırf estrada orkestr olmalıdır. Toy alətləri olan alət olmamalıdır. Yəni ki, musiqiçilərdən də ola bilsin ki, bir nəfər bilər. Amma bir nəfər bildi, o 6-7 nəfər bilmir axı. Müşahidə eləməlidir, bəli. Of, gülə-gülə toy oxumuşu. Toy yola verdiniz, getdi. Çox gözəl. Buyurun, Elora. Xurama xan, maraqlı hadisələr çox baş verib. Vaqif müəllim toylardan danışdı. Deməli, bir dəfə toydayıq, elə Sumqayıtda toyların birindəyik. Məclisin də tortun kəsilmə məqamıdır. İndi bəylə gəlini dəvət eləməliyəm meydana. Məclisimizin şirin məqamıdır, tort kəsilir. Bəy yoxdur ortalıqda, bəy zalda yoxdur. Bəy hanı, bəyin çöldə nəsə bir mübahisəsi düşüb, kimlənsə mübahisəsi düşüb. Mənim də xəbərim yoxdur. Mənə deyirlər ki, bəs bəy çöldə mübahisə eləyir. Deyirlər, gəlir, sən təqdim elə, dəvət elə bəy gəlini, gəlir. Yaxşı, təqdim elədim, tort da bir belə dəbdəbəli, 5 mərtəbəli böyük bir tortdur. Gəldim meydana, biz də elə bir yerdə, mən də artıq mikrofon əlimdə gəlmişəm, meydandayam, torta yaxın dayanmışam. Elə bəy zala girməklə o 5 mərtəbəli tortu şap belə hirsli gəldi. O tortun kremi mənim üstümə, bizim digər toyda olan insan. Dedim, bu da toyun şirin. Bəli. Bir dəfə də konsertlərin birində, bu konsertdə hamı bilir ki, yəni oxumaq fonoqramma şəklində yəni gedir də. Yəni orada canlı çalıb oxumaq olmur. Səhnədə əgər musiqiçi yoxdursa, orada təbii ki, konsert, açıq hava konserti fonoqramma gedir. Deməli, deputat seçkiləri idi də, konsertləri idi belə. Bizim sevimli müğənnimiz Nadir Bayramlı ilə mən diskim səhv düşüb, sarı rəngdə diskdir də, yəni mini disk, musiqi oradan gedir. Nəsə, o mənə diskimi götürüb, indi səs rejissoru səhv salıb da diskləri. O mənə diskimi götürüb, ona verib, onun diskisi mənə verib. Mən də getmişəm o biri konsertə, tədbirdə, dövlət tədbiridir. Demişəm orada ikinci mahnını. Çıxmışam, ikinci mahnını qoyan kimi Nadir Bayramlında bir Leylican mahnısı var. Mahnı qoyan kimi başı Leylican, Leyli, həsrətliyəm, xeyli qalmışam belə səhnədə. Səs, başqa səs, vay, vay, dedim, saxla. İnanın ki, özüm də gülürəm, cəmaat da gülür. İndi çıxmışıq ki, indi təbii də disklərimiz səhv düşüb. Yəni, belə şeylər olur, gəlir özdə konsertdə cəmaatın qarşısında. Hələ nə yaxşı televiziya yox idi da. Yəni, rayon konserti idi, amma xeyli bir insan var idi, bir 1000 nəfərə yaxın. Daha inanın ki, insanlar da gülüblər. Sonra da zəhləşmişik. Deyə, Vaqif, gəl diskimizi dəyişək, qardaş, bu nə idi başımıza gəlib. Bir dəfə, deməli, Şarlıq sarayların birinə getmişəm. Deməli, biz Şarlıq sarayında bir çəkilişimiz olmalıydı. Mən rəhbəri ilə görüşməliyəm də çəkilişlə bağlı. Özüm getməli oldum. Deməli, girdim içəri. Fayədə qaranlıqdır. İşıqlar üçün gün orta vaxtıdır da, hələ toy yoxdur. Ümumiyyətlə, toyların olmayan bir vaxtıydı. Bilmiyəm, Ramazan ayıdır, toylar yox idi, sakitçilikdir. İndi girdim, fayəyə daxil oldum. Gördüm ki, mən qapıdan girdim qaranlıqda, amma mənlə üzbəyizdən də bir işıq gəlir oradan da, kimsə də mənlə üzbəyiz içəri daxil oldu. Deməli, mən gəlirəm, bu gəlir, mən gəlirəm, bu gəlir, böyük bir də fayədir.
Gəldim, gördüm, o insan da, insanın üzerine ışık düşəndə görmək olmur, insanın sifətini tam ayırd eləmək olmur, ışık arxadan gələndə. Gəldim, çatdım, çatanda o insana belə əlimi uzatdım ki, salam verim ki, gördüm da mənə düz üzbəyüz gəldi, daha tam belə gəlmiş ki, əlimi uzatanda ki, salam verim, rəhbərliyi burada, gördüm, əlim güzgüyə dəyir. Siz deməli, böyük fayda, böyük bir güzgü var, çünkü mən özümlə özümə salam vermişəm. O da içərini zalın qaranlıq olmağından irəli gəlmişdi. Nə gözəl, nə gözəl. Səma xanım, bayaqdan tamaşaçılarımız qohum məqrəbən, qonşuların hamısı yazıb ki, bir şeir səsləndirək. Aha. Mən istədikləri şeiri səsləndirim də. Səsləndir də. Kəndinizə həsr edin. Kəndinizə həsr olmuş, bəli. Əslində bu şeir kəndimizə kifayət qədər məşhur şeirdir. Yəqin ona görə... Yəqin ona görə tamaşaçı istəyir. Mənim doğma əziz kəndim, sənsən mənə ana dondar. Hər kim sənə yağı olsa, onun qəlbi yana dondar. Müdürük evlatlarım vardır, elmlərlə bəxtiyardır. Sən ağatsan, onlar bardır, layiq dilər sənə dondar. Günlar səma, doğma yurdun, qucağında yuva qurdun. Düşmənlərin boynun vurdun, əyilmədin, xana dondar. Bu şeir mənim lap məktəb illərində yazdığım şeirdir. Yəni, o vaxtlar üçün qərali janrında belə uşaq təfəkküründə yazılmış bir şeirdir, amma hələ də kəndimizdə ən çox da toylarda və digər tədbirlərdə kəndimizə həsr edilmiş bir şeir olaraq daha çox oxunan mı deyək, daha çox tanınan mı deyək şeirdir. Bayaqdan hamı o şeiri, donlar şeir deyirlər. Dedim, qoy səsləndirsin, görüm o nə şeirdir. Belə hamı həvəslən onu gözləyir. Çox sağ ol, təşəkkür edirəm, ürəyinə sağlıq. Yazıcı insana deyə bilərəm. Nə qələm səndən besin, nə sən qələmdən besin. Əlaqə, sən buradasansa, qiraətçi aktyorsan, istərim bir sənin də gözəl şeirini eşidək, səhərslər. Aha, eşidək. İnşallah, yenə söhbətlərimiz, ürəyimiz doludur, yenidən mövzular var, danışarıq. İstəyərdim ki, elə Nüsrət Kəsəmənlidən mənim çox hər zaman sevə-sevə səsləndirdiyim, bəlkə bu təsadüf, yəqin ki, gözəl bir musiqi də səslənər onda. Bizi görüşdürüb nigaran yollar. Yollar ürək kimi boşalar, dolar. Allahın işini nə bilmək olar. Bəlkə bu təsadüf məhəbbət oldu. Bəlkə Tanrı payım, könül ruzumsan. Bəlkə də Tanrıya çatan sözümsən. Bəlkə də sən mənim alın yazımsan. Bəlkə bu təsadüf məhəbbət oldu. Yaranan ülfəti sən kəsmə hələ. Tali qismətindən sən küsmə hələ, əlvida deməyə tələsmə hələ. Bəlkə bu təsadüf məhəbbət oldu. Ürəyim az qalır sinəmdə uça. Həmdəm aramışam ömür boyunca, qoy bir də üzünə baxım doyunca. Bəlkə bu təsadüf məhəbbət oldu. Ötəri tanışlıq bir adət deyil. Elə hər sevgi də səadət deyil. Bilirəm, hər görüş məhəbbət deyil. Bəlkə bu təsadüf məhəbbət oldu. Bəlkə bu təsadüf məhəbbət oldu. Bəli. Çox sağ olun. Təsadüfdən bəzən də zərurət doğar. O, Karl Marx'ın dialektikasına əsasən həmişə deyir ki, təsadüfdən zərurət doğur. Bilmək olmaz. Həmişə, mən həmişə deyirəm ki, o qarşına çıxan insan heç vaxt təsadüfən deyil. İstər işlə bağlı bəzən olur ki, heç özünün ağlına gəlmədiyin bir an bir xoşbəxtlik yaşayırsan. O da Allah tərəfindən göndərilən bir insandır ki, vasitəçi olub. Demək, sən kiməsə yaxşı olmuşsan, kimisə sevindirmirsən ki, Allah da səni sevindirir. Bəli, bəzən belə hallar olur. Xurama xan, mən həmişə bunu vurguluyuram ki, Allah da Allah insanların bəndələrinin simalarında digər bəndələrinin vasitəçi olaraq qarşısına çıxır. Bəzən insanların simasında. Biz nə hansısa bir etdiyimiz əməl, savab əməl bizim qarşımıza insanların vasitəsi ilə çıxır Allah. Bəli, ona görə də həmişə mən efir vasitəsilə deyirəm, nə qədər ki
Canımızda can var. Ne kadar ki biz çalışırıq. Tabii ki bu doğma kanalımızda, doğma kollektivimizle, mehriban kollektivimizle. Mən həmişə deyirəm ki, insan qəlbi qırmayan. Çox pis şeydir qəlb qırmaq. Və onun ahı, elə bir səsi var ki, onu özün kənardakılar eşitməsə də, onu Allah eşidir. Ona görə də həmişə yaxşılıq edin. Səhər-səhər oyanmışsınız, kiminsə qəlbinə dəymişsiniz. Bir üzünə gülün, bir gülməli lətifə danışın. Onu unudur. İnsan ürəyi ilə ürəkdir ki, həqiqətən tez unudur. O kinli insanlardan danışmıram. Ümumiyyətlə, uzaqam o cür insanlardan. Biri var ki, o kinli də saxlayır illər, aylar, fəsillər, zamanı gələndə mən sözümü deyəcəm. O insanlar məndən, mən o insanlardan həyatımdan səssiz çıxıram da. Yəni, onlarla mənim heç bir əlaqəm yoxdur, heç vaxt da olmayıb. Amma bəzi insanlar ki, var ki, oluruq da inciyirik, küsürük. O an bir gülüş. Bir xoş söz. Yo, gördün ki, buna bu cür də təsir eləmirsə, bir balaca hədiyə alırsan, könlünü alırsan, onu bitir. Elə deyilmi, Vaqif? Elədir. Düzdürsə, amma insan da var ki, insanın bir dəfə, iki dəfə, üç dəfə xətrinə dəyir. Sən onu bağışlayırsan bir dəfə, iki dəfə. Sonra ona kim bəsdirirsən? İki dəfə qutardım ondan. Elədir. Deməli, o insandan uzaq olmaq lazım. Bəli, çünki səssiz, o insanı səmirsiz, uzaq bir dəfə bağışlayırsan, iki dəfə bağışlayırsan, daha olmaz axı bu qədər. Deməli, elə insandan uzaqlaşmaq lazımdır. Həqiqətən uzaqlaşmaq. O nə qədər bağışlamaq olar? Hər dəfə də bağışlamaq. Siz dediyiniz kimi də düzdür. Amma bu variantda var ki, insan, deməli, özünü, insan, üzr istəyirəm, axmaq yerinə qoyursa, elə insanı nəyə görə bağışlamalısan o dəfələrinə? Düzdür. Bax, biz hər birimiz yaracı insanlarıq, elə deyilmi? Bəli. Olur da həyatda bizim qəlbimizə dəyən insan bir dəfə, iki dəfə, üç dəfə bağışladıq. Amma o insanı həyatından necə çıxırsınız? Məsəl üçün, o sizə yazır, artıq gör ki, siz ona incimirsiniz və belə bir şey var. Bir insandan uzaqlaşırsan, o insan hiss edəndə daha sənə yaxın gəlir. Bilirsin, hissiyyat var da insanın özündə. Görürsən ki, o insan, indi deyirsən, yəqin cavandır, şıltaqdır. Keçirsən bir dəfə, iki dəfə, üç dəfə görürsən ki, bu insanın başı yerində deyil. Bəlkə də elədiyi hərəkəti bilməyərəkdən eləyir, amma eləyir. Bəli. Və insanın ürəyi qırılanda, sonra başlayırsan ondan uzaqlaşıb qaçmağa. Sonra o da birdən bilə ayrılır ki, mən nəyinə dəm axı bu insanı, bu insan. Amma düşünmür ki, sən insana elə bir səhv hərəkət edirsən ki, onu bir dəfə, iki dəfə bağışlayır. Laf üç dəfə də bağışlayır, sonradan olmaz axı. Sonradan deməli, hər dəfə onu bağışlayanda çıxır insan boynunda oturar. Ona görə də görürsən ki, bu başı yerində deyil, səssiz, səmirsiz, uzaq, istə nə qədər yazsın, postsun. Yəni, mən var ya, yəni elə insanlar. Bəli. Mən qaçıram o insanlardan. Düz eləyir. Çünki o səhv eləyir bu. Bir dəfə insan, bir dəfə, iki dəfə səhvini bağışlamaq olar da, üç dəfə, dört dəfə, beş dəfə yox. Uzaq, uzaq. Ən yaxşı, yəni ən yaxşı, ən əsası odur ki, gördünüz ki, bu insanla bir yol gedə bilmirsinizsə, artıq yavaş-yavaş səssiz, səmirsiz o insanın həyatından çıxdınız. Elədir ki, var. Əz həyatı bu davam elə. Ən gözəl odur. Bəli. İndi isə reklamlarımızın vaxtıdır icazənizlə. Təşəkkürümüzü bildirək. Daha sonra söhbətimizi davam edəcək. Bələzlərimiz, əziz izləyəcəyimiz hal-hazırda nəzərinizə çatdırım ki, bir çox insanlarımız var ki, diz, oynaq ağrılarından əziyyət çəkirlər, bel ağrılarından əziyyət çəkirlər, baş ağrılarından əziyyət çəkirlər, yuxudan oyanırlar, qida qəbul etməmişdən. Öncə ürək bulanma, halsızlıq, bax bu cür hallar yaşayırsınızsa və yaxud da ki, siqaretə qarşı ikrah hissinin yaranmasını istəyirsinizsə, bir şeyə gedirəm ki, yuxusuzluqdan çox insanlarımız, bax bugün əziyyət çəkirlər, nə etmək lazımdır? Milan Hospitala gedirsiniz, deməli həkimlərimizin, təbii ki, alma metodu ilə müalicə və müayinə edən həkimlərimiz var, robot test aparatına check-up olunursunuz, və check-up'dan sonra həkimlərimiz sizə məsləhət görəcəklər ki, nə edək ki, Allahın verdiyi bu gözəl ömrü sağlam və xoşbəxt yaşa. Əlbəttə ki, canımız sağlam oldusa, demək, həyatda hər şey gözəl olacaq. Təşəkkür edirəm Milan Hospitalı və digər sponsoru isə Aristokrat Tibb Mərkəzidir. Odur ki, əzlərimiz nəzərə çatdırım ki, hal-hazırda bir çox insanlarımız var. Yataq xəstəsidir, enroz xəstəsidir, Parkinson xəstəsidir. Bundan əlavə, bir çox insanlarımız var ki, hətta uşaqlarımız da var ki, xəstəxanaya gedə bilmirlər, sağlamlıq imkanları məhdud olan insanlarımız nə edirlər? Ekranda gördüyünüz nömrələrə zəng vururlar. Tibb işçi heyət evinizə gələcək, sizi müalicə və müayinə edəcəkdir. İndi isə reklamlar. Bax, beləzlərimiz,
Proqramımız devam edir və istərdim ki 1992-ci il mart ayının 25-ində olan tarixə nəzər salaq. Azərbaycanın milli qəhrəmanı adı rəsmiləşdirilibdi və ilk dəfə 1992-ci ilin iyununda 22 nəfər həmin fəxri ada layiq görülüb. Bu fəxri ad Azərbaycan Respublikasının müstəqilliyi və tərəqqisi naminə xalq qarşısında müstəsna xidmətlərə görə verilib. Martın 25-də Beynəlxalq İdman Kinosu günüdür. Bundan əlavə 25 martda həm də bu tarixi şəxslər xatırlanıb. 1907-ci ildə Bakıda tanınmış Azərbaycan şairi Almaz İldırım dünyaya gəlib. Ruhları şad olsun söylürəm. Və hava haqqında sizə də məlumatı bildirim. Bugün hava necə olacaq? Milli Hidrometeorologiya xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Lakin gecəyə doğru yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi axşam arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Amma havanın necə olmasından asılı olmayaraq əhvalımız hər zaman gözəl olsun deyərək proqramımızı davam edirik. Bəli, bugün doğrudan da bayaqdan baxıram, Allahım, mən bunu verilişdən sonra özüm oxuyacağım, redaktora verməyəcəm. Və o qədər gülməli hadisələr yazıblar, amma uzun yazmışsınız. Mən bunu hamısını səsləndirə bilməyəcəm. Amma bir nəfər bizim gözəl, dəyərli müğənnimizə yazıb ki, o hadisə zamanı siz Bakı toyuna sağ-salama çıxmışsınızsa, şükür bu günə. Yəni, o hadisədən sonra onu dedi, xahiş edirəm, səsləndir, mən də səsləndirdim. Çox sağ olun, təşəkkür edirəm və bugün başımıza gələn ən maraqlı, ən yadda qalan hadisələrdən danışırıq ki, hansı ki bizim heç bir zaman yadımızdan çıxmır o gülməli hadisə. Başa düşdüm, əlaqə, nə demək istəyirsən, de. Gözdən, qaşdan, himcim başa düşməyəmiz sözlə de. Xurama xan, mənim, bir sən oturanda mənimlə üzbəyəz otur ki, mən səni başa düşüm nəsə demək istəyəndə. Deməli, Xurama xanım, necə canın qutardı? Danışdıqca, deməli, yadıma bir şey düşür. Deməli, dünyaca məşhur saat-saz, bizim Azərbaycanda yaşayan saat ustası Hacı Fətəliyev. Onu salam, hamımız tanıyırıq. Bəli, Facebook dostumda da var, salam. Mənim qonşumdur. Eyni məhəllədə Corat qəsəbəsində yaşayırıq. Bəli. Deməli, bu yaxınlarda biz Hacı müəllimin evində çəkiliş idi. Biz oradaydıq. Onun haqqında veriliş idi. Deməli, mən getməliyəm Hacı müəllimin evinə, qonaq getməliyəm. Hacı müəllim də 2 ildir Corat qəsəbəsinə köçüb, zəng vurmuşam ki, bəs Hacı müəllim, bəs biz sizə gələcəyik də, necə gələcəm sizə, bəs mənə zəhmət olmasa ünvanı deyin, sözün açıq bilməm, heç Corat qəsəbəsində yaşayır. Deyir, mən Coratda yaşayıram. Deyirəm, nə gözəl, elə mən də Coratda yaşayıram. Əla, elə rahat gəzə-gəzə gələcəm, deyirəm. Deyirəm, onda mənə zəhmət olmasa ünvanı. Deyir, filan yerdən gəlirsən, filan restoranın yanından, filan, nə bilim, yanacaq doldurma məntəqəsindən gəldin. Deyirəm, aha, gəldin. Görürəm ki, öz məhəlləmizi mənə izah edir. Filan mağazını tanıyırsan, filan kəs xalanı tanıyırsan, deyirəm, hə, tanıyıram, qonşumuz. Gəlmişəm belə mi? Aha, Hacı müəllim, o sizin evinizdir, o bizim məhəllədəki. Mən 2 ildə qabağıma çıxmayıb Hacı müəllim. 2 ildə Hacı müəllimlə heç üzbəyüz gəlir. Bilirəm, ha, təzə ev tikilib orada, maşallah olsa, sağ olun. Yəni, dalan tüpükdə olursunuz məhəllədə. Mən biraz, elə bil ki, məhəllənin arxa tərəfində mən qalıram, ön tərəfində də Hacı müəllim qalır. Amma demək olar ki, hər gün yolum qapıdan keçir. Çıxan döyürsünüz də, çıxıb duran döyürsünüz məhəllədə. Elə bil ki, Hacı müəllim dəniz kənarı tərəfdən keçir. Amma hər gün mən onların qapısından yolum düşür. Axı, gəldim, tapdım. Gəldim, tapdım. Demək olar ki, aramızda 2 dəqiqə yol yoxdur. Məhəllənin o başında onlar qalır, digər girişində də mən qalıram. Yəni, bu maraqlı bir hadisə olmuşdu ki, telefonla yavaş-yavaş gəlib öz məhəlləmizi tapdıq. Çox gözəl. Bir dəfə də toyda mən başıma maraqlı bir hadisə gəlmişdi. Deməli, toy aparım, toy məclisi də. Hamısı da çox gözəl dinliyirlər. O qədər gözəl, aristokrat bir toydur. Və mən də burada bir hədis söylərim. Baxdım ki, hamısı hicablı xanımlarıydı və xahiş elədilər. Bir gözəl hədis söylürəm. Bu anda musiqi ilə baxmadan insan o getdi artıq o hədisin içində o qədər belə diqqətlə də izləyirlər, adama xoş gəlir. Və bu an bir nəfər gəldi böyürdən, mən bilmirəm, mənə sarı yaxın gəlir və qulağıma dedi ki, olar Xurama xanım, sizinə şəkil çəkdirim, inanın. O an elə bildim ki, bütün cümlələr beynimdən hamısı pozuldu da bir anlıq deyirəm, axı, bizim istər-istəməz nə insanın xətrinə dəymək istəmirsə, həm də ki, elə bir anda ki, onu geri orada deməzdir. Yəni, belə şeylər olur bəzən, həm əsəbləşdim, həm də güldüm, xətrinə dəymədim. Deyirəm, bəlkə bir maraqlı bir lətifədə danışaq səhər-səhər tamaşaçılarımız üçün.
Deməli, birdən yadıma gəldi. Bu elətdən... Elə hər şey birdən yadıma gəldi, sənin nəfsə. Elə hamımızın birdən yadımıza gəlir. Çünki danışdıqca istər-istəmə söhbətlər açılır. Deməli, mən uşaq vaxtı, bunu da etiraf edeyim də, yəni mən bu Lətifəni ilk dəfə hardan eşitmişəm? Bizim xalq artistimiz Arif Quliyevin Lətifələr repertuarındandır bu Lətifə. Deməli, uşaqlıqdan bu mahnını, üzrəsən, bu Lətifəni mən çox xoşum gəldi, mənə gülməyə gəldi. Deməli, bir dəfə bir kişi olur, minir avtobusa kənddə. Avtobusla gedir. Kəndə çatanda avtobusun arxa qapısından düşür, qaçır. Düşür, qaçır. Sürücü bunu arxasınca qışqırır. Ay kişi, ay kişi, hara qaçırsan, gətir gediş haqqını ödə də. Bu da qaçır, elə dayanmır. Sürücü biraz da möhkəm qışqırır, çönür arxaya deyir, niyə qışqırırsan, kar var, denən gətirin, verim də. Gətirir, pulu verir, çıxardır, 4 manat pul ödəyir sürücüyə. Sürücü deyir ki, əşi, 2 manatını artıq vermirsən, gediş haqqı 2 manatdır. Deyir, halal xoşun, hələ bu kənddə mənə kişi deyən olmamışdı. Yəqin bu, mənə elə gəlir ki, bu başqa ölkələrin lətifəsidir. Bəli. Onu Azərbaycan dilində tərcümə olur. Çünki bəli. Azərbaycan kişilərinə kişi bəli, çatmaz. Eşq olsun Azərbaycan kişilərinə. Bəli, bəli. Bizim reklamların vaxtıdır, qurban. İfamız, bəli, qurban söylədi ki, bizim ifamızın vaxtı bir gözəl ifanı işləyək. Gözəl bir oynaq. Rəqs eləyək bizdə. Mahnılar oxuyacağım, təbii ki. Ürəyiniz səsə rəqs eləyə bilərsiniz. Toyunu günlərimiz gəlsin. Mütləq, inşallah. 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 Gecə toy gecəsi, üzü gülür dostların Təbrikə gəlib sizi, qohumlar dostların Bu gecə toy gecəsi, üzü gülür dostların Təbrikə gəlib sizi, qohumlar dostların Yayılsın qoy hər yana, oxlar nəğməsi Yayılsın qoy hər yana, oxlar nəğməsi Çalaq qara zurna da, ruhani döndərməsi Çalaq qara zurna da Yaxılıb tüyanlara toy nəl vardınası Sevinir bəy anası, sevinir bəy atası Yaxılıb tüyanlara toy nəl vardınası O gəlsin oynamağa, oğlan dəsi, qız dəsi O gəlsin oynamağa, oğlan dəsi, qız dəsi Çalaq qara zurnada ruhani döndərməsi Çalaq qara zurnada ruhani döndərməsi Şəxsən özü Təbrik eləyir sizi Vagifin şəxsən özü Çalaq qara zurna da Ruhani döndərməsi Çalaq qara zurna da Ruhani döndərməsi Şəlalələr buz bulaqlar gözəldir
yaşlayamaz göy çəmən, atlas meşə yaşlayamaz göy çəmən. Bu yerlərdə lalə nərgiz yasəmən. Bu yerlərdə lalə nərgiz yasəmən. Şəvə kimi qara telləri gözəldir, şəvə kimi qara telləri gözəldir, gözəldir, qəşəydir. Şəlalələr buz bulaqlar gözəldir, şəlalələr buz bulaqlar gözəldir, şəlalələr buz bulaqlar gözəldir, şəlalələr buz bulaqlar gözəldir. Təşəkkür edirəm. Həyat gözəldir, həyat. Bəli, həyat gözəldir, insanlar gözəldir. Azərbaycanımız gözəldir. Azərbaycan gözəldir. Azərbaycanımızın igid oğulları gözəldir. Azərbaycan kişiləri, xanımları, bizim peşəkar operatorlarımız gözəldir. Necə belə həvəslə görürsüz də bizim operatorlarımız işləyirlər, çalışırlar. Eşq olsun. Eşq olsun sizə bizim dəyərlərimiz. Mahir, doğrudan da, baxıram bayaqdan, o qədər həvəslə bizim bu proqramımıza hazırlayırlar bizim peşəkarlarımız. Allah sizə can sağ versin. Nadir demiş, Fikri. Həqiqətən də bizim komandamız o doğrudan da, Allah sizi qorusun. Gənclər inşallah toylarına az qalıbdır. İnşallah, Mahir nişanını inşallah. Da bilirsiniz. Allah xoşbəxt eləsin. Amin, amin. Çox mübarək. Nadirə qismət olsun inşallah. Amin. Toylu bu saatli günlərimiz gəlsin. İnansız oxuduz. Çoxdan da bax belə şən mahnıları eşitmirdik. Bir anlıq o günləri yaşadıq. Allah inşallah, toy inşallah toylu pusatlı günlər də gələr, çıxar. Səbr eləyirik də. Bəli. Səbr edən insan həmişə qalib olur, bilirsiniz, hər işdə, inşallah. Hər sahədə. Və Günar xanım, bir şeir səsləndirək. Görəm, elə bayaqdan belə baxırsınız. Mövzu ilə bağlı fikirlərinizi aldıq. Başımıza gələn gülməli hadisələrdən danışdıq. Amma ara sıra bir poeziyada söykənək, gözəl şeir səsləndirək. Buyurun. Sənsizliyin gözəlliyi, sənsizlikdə imiş elə. Həsrətimdən duyuq düşən, hicranı demirəm hələ. Sənsizliyin gözəlliyi, sənsiz olanda bilinir. Sənsizliyin özəlliyi, mənsiz qalanda bilinir. Səninlə hər şey gözəldir. Sənsizlik də ona bənzər. Bu hər şeyin başlanğıcı, ilk baxışdan sona bənzər. Kimə bənzər? İlk baxışdan sona bənzər. Sona bənzər, ilk baxışdan... Yəni, bu hər şeyin başlanğıcı, amma ilk baxışdan sona bənzər. Artıq sən ilk baxışdan bilirsən ki, bunun son olmayacaq. Əzəli xoş, sonucu ölümlü dünyada. Onsuz da biz hər şey bilirik ki, əzəli xoşdursa, sonucu kədərlə, qəmlə bitir. Amma əsas odur ki, sonu yaxşı görsə, inanın, gözəl olacaq. Mən həmişə deyirəm ki, hər işdə nə iş gör... Biri var... Çox ki, özür istəyirəm, biri var keçmişdən danışasan, biri var oldu deyəsən. Hər şey gözəl oldu, hər şey gözəldir. Bəli. İnan, onda hər şey gözəldir. Və ümumiyyətlə, Xurama xanım, bir əlavə eləyim ki, deyəsən, Yapon alimlərinin praktikası da o adi suya, su üzərində təcrübə aparıblar ki, suya sözlər deyiblər. Bəli, yəni, xoş sözlər deyiblər, bir də ki, yəni, xoş olmayan sözlər deyiblər və sonra sudakı hüceyrələrin reaksiyasına görürüm, baxıblar. Yəni, bu deməkdir ki, sözlər hələ bəlkə də elm lap dərinliklərinə qədər onun sirrini aça bilməyib. Sözlər bizim bildiyimiz və ya bilmədiyimiz nələrdənsə də, hansısa belə... Şuuraltı insana təsir edən birinci sözdür. Təşkil edildiyi o səs səsimi deyək, hansı səsimi deyək, o hər şeyə təsir edir. Bəli. Yəni, ola bilsin ki, nə vaxtsa elm bunun tamamilə sirrini açıb ortaya qoyulan, hələ ki, təcrübələr gedir. Ona görə də deyirlər, bəzən o yaxşı danış ki, yaxşı bir şeylər olsun, yaxşı düşün ki, yaxşı nələrsə olsun. Onlar artıq sınanılmış bir şeylərdir ki, bəzən insanlar nəyəsə kör-körənə eləyir, sonra zaman keçdikcə elm onun elm, belə deyək də, tərəflərini üzə çıxardır. Ona görə də bəli, insan hətta sınanmış da olaraq da, özümüzün hansısa bir işimizin alınması haqqında özümüzü müsbətə kökləyəndə və ona içimizdə inam olanda ki, bu işin alınmağına bir, necə deyim də, çox özümüzü inandırmışıq. Ümid. Bu iş görsən ki, bəli, də, yəni axarına düşür və gedir. Hansı işdə ki, özümüzə də bəzən şübhə edirik, görsən ki, hə, orada müəyyən problemlər yarandı. Hansında. Yəni, dediyim odur ki, söz elə bir şeydir ki, bunu... Bir ədəbiyyatşünas kimi də demək olar, yəni necə ki, qədim ədəbiyyat tarixindən üzvbəri söz haqqında həmişə yüksək fikirlər deyiblər. Yəni bunu sözün məna gücünə görə deyiblər. Sözün məna gücünə yanaşı, mən həmişə inanmışam ki, sözün bir potensial gücü də var.
Yəni belə deyək də, suyun gücü olduğu kimi, küləyin gücü olduğu kimi, hansısa bir başqa varlıqların gücü olduğu kimi sözün də öz gücü var. İndi o hansı hüceyrədən mi deyək, hansı fizika tərəfindən desək, nüvədən mi deyək, nədənsə belə ibarətdirsə, hər nədirsə də o özü müəyyən hadisələrin həyata keçməyinə mi deyək, və yaxud da ki, hadisələrin necə cəryan etməyinə təsir eləyir. Yəni, mən buna çox inanıram ki, bəli, söz bizim həyatımıza çox təsir eləyir. Yəni, sözün öz qüvvəsi var, öz enerjisi var. Yenə də deyirəm, bəlkə də bizim xəbərimiz yoxdur, hansı ölkənin, hansı alimlər təcrübə nəticəsində bunu tam artıq reallaşdırıb. Amma hələ reallaşdırmayıbsa da, mən əminəm ki, elm nə vaxtsa bunu yəni, sübut eləyəcək ki, həqiqətən də söz hansı qüvvəyə malikdir. Söz var gəlib keçir, söz var dəlib keçir. Biz bunları bədii pafos kimi demişik də, yəni ədəbiyyat düşüncəsindən, bədii təxəyyül düşüncəsindən demişik, amma bunların hamısının elmi əsasları var. Yəni, mən çox inanıram ki, bunların elmi hətta əsasları var. Hətta mən sizin fikrinizə razıyam, mən bir dəfə də bunu söyləmişdim, hətta məşhur rəssam Kantin də bunu söyləmişdi, yəni onu bir ana şəklini çəkib, deməli, həmin o rəsim əsəri onun şah əsəri olacaqmış və elə olur ki, bunun həyəcanlanır, yəni rəsim əsəri çəkmək, o qədər düşünür ki, mən bunu necə çəkim, ana əzəmətini yaradım, fırçalar belə deyir, əlində həyəcanlanır, həyəcandan onu yarada bilmir və elə olur ki, bunun ayağı burxulur, əli qırılır, bu da bunu çatdırmalıdır. Və gözəl bir musiqi sədaları, musiqi eşidir və o musiqi ilə başlayır, biz hansı əlindən çəkirik? Sağla. Sağ. Eləmi? Bu başlayır, bu qol sınıb, sol əlindən başlayır o ana şəklini çəkməyə. Və onu qədər gözəl çəkir və bu əsər onun şah əsəri olur. Amma sonra orada deyir ki, mən elə bilirdim ki, rəssamlıq gözəldir. Rəssamlıq bütün peşələrdən, bütün sənətlərdən gözəldir. Amma sən demə, söz ondan da söz gözəlmiş. Deməli, o sözü eşidərək, o musiqi sədaları altında o rəsim əsərini çəkir və onun rəsim əsəri sol əli ilə çəkdiyinə görə, o gözəl yaratdığına görə onun şah əsəri olur. Yəni, doğrudan da sözün insana təsiri sözlə çoxdur. Sözlə bağlı bir də onu deyək ki, məsəl üçün, götürək də rəssamlığı. Rəssamlıq elə bir şeydir ki, bunu gördün və yəni hansı dərəcədəsə qavradın da. Tutaq ki, bir İspan rəssamının çəkdiyi hansısa bir rəsm əsərini bir Azərbaycanlı insan özünə görə qavraya bilər. Amma bir İspan şairinin yazdığı hansısa bir şeiri Azərbaycanlı o dili bilmirsə, onu artıq dərk eləyə bilməz. Yəni, bəzən deyilər, dünyada nə qədər insan varsa o qədər də dil var. Bunu biraz qısaltsaq, yəni millətlər və dillər məsələsi, bu da boş-boşuna deyil. Yəni, deməli, hər bir sözün, hər bir fikrin özünün qüvvəsi vardır, yəni Tanrı insanları bu qədər millətlərə və millətlərin də hərəsinə məxsus bu qədər dillərə bölüb. Bəli, boş-boşuna deyil. Çox məsələ razıyam. Dünyada 7000-ə yaxın danışıq dili var, tam dəqiqliyi ilə 7000-ə yaxın danışıq dili var. Çox gözəl. Vaqif, istərdim bir ifa ilə proqramımızı davam edəyib. Elə bu sualı da verim, sözdən çox danışdıq. Mahnı oxuyarkən birinci söz yoxsa musiqidir? Siz özünüz... 50-50-yə vəhdət daşır, amma bu deyəkə söz tutur da, söz dərin məna olmasa, o mahnı tuta bilməz. Lax, musiqi gözəl olsun. O gözəl musiqiyə lazımsız bir söz yazılsa, alınmaz o. Mən elə gəlir ki, 50-50 olanlar... Vaqif müəllim, siz bu yaxınlarda bir proqramların birində qonaq olmuşdunuz. Mən o proqrama baxmışam. Qoy, mahnı oxusun, sonra danışaq olar. Oxuramaxam, yerinə düşür qısa bir sözü deyim. Vaqif müəllimə orada bir sual verildi. Dedi ki, bir də görürsən, gedirəm bəstəkarın yanına, deyir ki, bir mahnı bəstələnib. Deyir, bəs bunun sözləri, deyir, çağırarıq meyxanaçılardan biri söz yazardı. Bu deyəkə, söz yazarı meyxanaçılar yazır. Çox gözəl. Bəhdət təşkil edəmir bəzən, əksər mahnılar. Oxuyum gözəl bir... Bəli, gözəl bir papır oxuyacam, aşıq mahnılarından ibarət gözəl. Gözəl, gözəl, gəlsin. Papırdı, buyurun, dinləyin. Məni bir gələm qaşlının, məni bir gələm qaşlının, nazı yandırdı, yandırdı, nazı yandırdı, yandırdı. Çiyini xurmayı saçlının, çiyini xurmayı saçlının, nazı yandırdı, yandırdı, elə yandırdı, yandırdı, nazı yandırdı, yandırdı. Elə yandırdı, yandırdı Ağ əllərə həna yaxdı
sona yoktu. Naz eyleyip bana baktı, naz eyleyip bana baktı. Nazı yandırdı yandırdı, özü yandırdı yandırdı. Nazı yandırdı yandırdı, özü yandırdı yandırdı. Bada getdi əziyyətin, faydası yok nəsiyyətin. Bada getdi əziyyətin, faydası yok nəsiyyətin. Bilal bu məhəbbətin, sözü yandırdı yandırdı. Bir gözələ aşık oldum səhər çağı gəzə gəzə. Bir gözələ aşık oldum səhər çağı gəzə gəzə. Düşdüm eşkin deryasına, düşdüm eşkin deryasına. Ala gözü süzə süzə, ala gözü süzə süzə. Onun ışığıdır düşür her yere, ağ su ağ gün
Qazax Şəmkir gözəldir, Bakı bizim paytaxtımız gözəldir, bizim Azərbaycanımız gözəldir. Bakı bizim paytaxtımız gözəldir, bizim Azərbaycanımız gözəldir. Ay, bravo. Sağ olun. Teşekkür, çok sağ olun. Çok güzel bir ifade. Çok hava yarattınız bunu. Ve... bu yeni papır idi. Yani bunu elə birinci dəfə sizin verilişdə mən okudum. Çok güzel. Uğurlu olsun ama sponsorumuzun vaxtıdır. Hər birimizin gözlədiyimiz sevimli an. Bəli əzərimiz, əziz izləyicilərimiz hal-hazırda. Nəzərinizdə çatdırım ki, bizim verilişimizə Milan Hospital və Aristokratik Mərkəzin sponsorluğu ilə baxırsınız. Odur ki, bax, bugün bir çox insanlarımız səhər yuxudan oyanarkən söylüyorlar ki, qida qəbul etməmişdən öncə ürək bulanma, halsızlıq, baş ağrı və yaxud da ki, mövsüm depresiyasına düşən insanlarımız var ki, təbiətlə vəhdədə olduğumuz üçün çox vaxtı daxili orqanlarımızda bir çox problemlər yaşayırıq. Pasiv astenik hisslər keçirir, qəhər boğur, bəzən ağlayırıq, bəzən heç kimlə danışmaq belə istəmirik. Təbii ki, bunu da bilməliyik ki, artıq bu depressiyanın əlamətidir. Bunun üçün nə edək? Milan Hospitala gedirsiniz, robot test aparatında bir dəfə check-up olunacaqsınız və təbii ki, həkimlərimiz özləri müayinə və müalicə edəcək, tez bir zamanda bu xəstəlik də aradan qaldırılacaq. Təşəkkür edirəm Milan Hospitala və bütün həkim heyətinə. Və digər sponsor, Aristokrat Tibb Mərkəzidir ki, hansı ki, bax, bugün bir çox insanlarımız yataq xəstəsi var, Parkinson, enuroz xəstələri var, sağlamı imkanları məhdud olan insanlarımızdır və yaxud da ki, normal insanlar tibb mərkəzinə gedə bilmirlər, amma Aristokrat Tibb Mərkəzi evə gələcək və sizi evinizdə müalicə və müayinə edəcək, fizioterapiyadır, rentgen müayinəsidir, bundan əlavə ola bilər ki, pəhriz üçün müəyyən suallarınız olacaqdır ki, həkimlər özləri sizə suallarınızı cavablandıracaq, bilmədiklərinizi öyrənəcəksiniz evdə və əlavə xidmət haqqı ödənilməyəcək. Verilişimizin adına gedənlər isə 30% endirimlə yararlanacaq. Təşəkkür edirəm sponsorlarımıza. İndi isə reklamlar. Bax, biləzlərimiz, proqramımız davam edir və istədim ki, əlavə bir şiirlə davam edək. Davam edək, biraz da poeziyaya köklənək, Xuraman xanım. İstərdim Təhməz Əvəzoğlu'dan bu dünyaya niyə gəldim? Soruşuram fələk səndən, bu dünyaya niyə gəldim? Neçə qisas aldım məndən, təzələndi köhnə dərdim. Bu dünyaya niyə gəldim? Heç kəslə sirdaş olmadım. Bir üzüyə qaş olmadım. Tərəziyə daş olmadım. Kədər əkdim. Dərd qəm dərdim. Bu dünyaya niyə gəldim? Dərd yığıldı qıram-qıram. Dost tanışı aramıram. Bir kimsəyə yaramıram. Nə yaşadım, nə də öldüm. Bu dünyaya niyə gəldim? Söz qanmazı qandırmadı, dərdlərimi sındırmadı, sönmüş ocaq yandırmadım. Nələr çəkdim, nələr gördüm, bu dünyaya niyə gəldim? Neçə-neçə arzum qaldı, otsuz yandım, közüm qaldı. Təhmə, getdim izim qaldı, tez açıldım, tez də soldum. Bu dünyaya niyə gəldim? Bu dünyaya niyə gəldim? Özün bilirsən niyə gəlmişsən? Yaşamaq üçün. Yaşamaq üçün, yaratmaq üçün. Əla dedin. Ailə qurmaq üçün. İnşallah xoşbəxt olasan sən də. Əlbəttə ki, hər bir insanın bəzən depressiya düşdüyü an olur. Bəzən məfhumiyyətə düşər olduğu an olur. Bəzən var ikən yox olduğu an olanda öz-özünə belə bir sual verir. Mən niyə gəldim axı dünyaya? Yəni pozitiv şeir deyəsən axırda belə. Mənim gözümüzdə. Günlar, bəlkə bir sən şeirini eşidək. Eşidək. Sənsiz yuxularım ərşə çəkilib. Sənli yuxuları görə bilmirəm. Gözümdən o qədər yuxu tökülüb. Sənin yuxuna da girə bilmirəm. Səni unutmağın zamanı gəldi. Məni unutmağın zamanı keçmiş. Özünə o qədər yalan söylədin, mənə inanmağın imanı keçmiş. Nəyə istəyirsən, ona da inan. Bizə sevgimizə inanma daha. Ümid ayrılığa qalası olsa, onun da astarı üzündən baha.
Çok güzel. Bəli. Hiç yalan danışmasız girmem. Ben bir defa da sizin efirinizde bunu demişim. Ben mesela yalan danışa bilmirəm. Düzün deyim ki, hiç bacarmıram. Əlağa, sen necə? Etiraf edeyim ki, olub, ama şirin yalanlar olub da. Yani şirin yalan. Bilirəm. Orta məktəbdə hiç danışmamışsınız yalan. Yok, hiç ehtiyac olmuyor, ne bileyim. Aha. Sanırı, sən? Hə, dərsə gedikəndə olur. Mən Sumqayıtdan Bakıya dərsə gedəndə, gedikəndə tıxacıları bəhanə eləyirəm də. Sən necə? Vaqif. Deyəcə, mən də danışmamışam. Yani güngül, yox, olub. Güngül yalanlar olurdu. Yəni belə deyək də, elə bir yalandı ki, güngülvari. Ciddi yalanlar yox. Güngülvari yalanlar olur. Məndən soruşsanız, mən həmişə anama yalan danışmışam. Vallahi. Həmişə də mən anama, ən çox yalanı anama danışmışam. Niyə? Bəzən soruşur ki, anam ümumiyyətlə baxmayaraq ki, bu yaşdayım, həmişə soruşur ki, çatdın işə, çörək yemisən, çatmasam nigaran qalmasın deyə deyirəm ki, hə, ana, çatmışam. Bəzən olur ki, indi bizim qəmli vaxtımız da olur, ağırdığımız vaxt da olur. Necəsən? Deyirəm, elə yaxşıyam, amma hər şey gözəldir. Amma bəzən olur ki, özüm... Güngül yalanlar. Bəli, anama o qədər yalan da açmışam. Allah sağ olun, sağ olun, versin ananıza. Allah hamın anasını saxlasın. Bu ciddi yalan deyir, o güngül var yalan ki, ana rahat olsun. Yəni, ürəyi sıxılmasın ki, balam rahatdır. O yalanları təbii ki, biz də danışmışıq. Ona güngül yalanlar deyir. Şirin yalan. Ki, nəysə belə ağır, ciddi. Bilirsin necədir, mən həmişə demişəm ki... Üzr istəyirəm, o deyir ki, bir arzu, bir ümid öldürməkdənsə aldana-aldana yaşamaq xoşdur. Yəni, bəzən bu qənaətə gəlmək olar. Amma indi onu da gərək bacarasan da, danışmağa bacarasan. Bəzən özümüz özümüzə aldada-aldada da yaşayırız. Yox, düzün desəm, mən nə özümü, nə başqalarını aldatmağı xoşlamıram. Və zaman-zaman İnsanlar artıq görür ki, sən hansı xarakterin yəsən, sən yalan danışmağa məcbur deyiləmirlər. Bəli, amma bir şey deyim ki, bəzən olubmu ki, belə bir şey ki, bilirsən ki, o sənə yalan danışır, amma sən onu dinləyirsən və deyirsən, sən danışma, biləm ki, hamısı yalandır. Olur, indi də var. Günü bugünə qədər də mənim tanıdığım elə insanlar var ki, onların yalanlarını gülə-gülə qarşılayıram. Mən bilirəm, o yalan danışır, amma deyirəm, çox gözəl, çox olduqca maraqlı. Təşəkkür edirəm. O tərəfdən tutuzdurur da, görür ki, yəni, ciddiyə alınmır, başlayır yalan danışır. İnsanlar düzdə var ki, məclisdə bir yerdə oturanda başlayır yalandan göpə basmağa. Görürsən ki, insanlarda fikri bundadır. Deyir, maraqlı adamdır, deyir, yaxşı söhbətlərli. Deyirəm, şun söhbətləri 98% yalandır. Bəli, bəli. Nə də olsa, deyir, yaxşı danışır da. Deyirəm, onda yalan da, bütün günü qulaq asdı. Biz necədə, yalan bəzən insanı da incidir, amma mən həmişə bir şey deyirəm ki, həyatda bir gün biri gəlir, bir deməli, Peyğəmbərimizin yanına sual verir ki, həyatda ən gözəl vacib məsələ nədir, ən gözəl iş nədir, biz onu elə edək ki, yəni axirətimiz var, həmin o axirətə gedən gündə, Allahın dərgahına gedəndə günahlarımız olmasın, deyir, iki şeyi etmə, incitmə və incimə. Həqiqətən də həyatda nə kimisə incitmək olmaz, nə də incimək olmaz. Bəli. Yəni, o vəziyyətə də düşməyək ki, bizi də incitsinlər, amma nə etmək olar ki, əsas odur ki, incidəndə də gülə-gülə hər şeyi yəni, yaxşı mənanə qəbul etsək, inanın ki, həyat gözəl olacaq. Çünki mən həmişə demişəm, heç kimin qəlbinə dəymək olmaz. Qəlb elə bir, insan qəlbi elə bir elə yaranıb ki, həqiqətən fikir verin, nə qədər eləsəndə o içərdə o sınıqlıq qalır. Ona görə də həmişə sevin, əzizliyin, xoş sözlər deyin. Biz də bu sabah proqramda, biz ailəm bu 2 saat ərzində gülməli başımıza gələn ən gülməli və maraqlı hadisələrdən danışdıq. İnanıram ki, bizim dəyərli tamaşaçılarımız üçün də çox xoş oldu. Bəli. Eləmi? Çox sağ olun. Təşəkkür edirik ki, bizi dəvət etdiniz. Biz də tamaşaçılarımızla bölüşdük. Deyir, söz var insanı göydən yerə vurar, söz var insanı yerdən göyə qaldırar. Gəlin, ətrafımızdakı insanlara elə sözlər deyək ki, o sözlərimizə onların qəlbini xoş edək, bəli, onları göylərə qaldıraq. Əlbəttə ki. Buyurun, Günah xanım, siz işləyək. Mən də yəni, yoldaşlarımın fikrindən tamamilə razıyam. Mən bayaq elə söz haqqında biraz uzun şərh kimi bir fikirlərimi ifadə elədim. Doğrudan da elədi. Yəni ki, insanlarla ünsiyyətdə elə bir model mi deyək, elə bir mexanizmi var mı deyək. İnsanlar hamı istəyir ki, aldadılmasın. Hamı istəyir ki, ona qarşı səmimi olunsun, onunla dürüst rəftar edilsin. Amma başqalarından istədiyimizi biz başqalarına qarşı eləyirikmi? Yəni, məsələ bundadır ki, hər kəs özü başqalarına qarşı dürüst olmağa çalışsa, və onu belə deyə, eləsə, başqaları buna məcbur olacaq.
Yəni bir müddətdən sonra yox, bir müddətdən sonra biraz o deyə çəkişməsən, bərkişməsən də bir müddətdən sonra artıq səni tanıyırlar və səni olduğun kimi qəbul eləyirlər. Ola bilsin biraz çətin olar. Ola bilsin ki biraz vaxt aparar, amma nəticədə qalib gələ bilirsən. Çox sağ ol, təşəkkür edirəm. Bəli, əzizlərimiz, əziz izləyicilərimiz və hal-hazırda geyinmə görə də Lidi Şar mağazamıza təşəkkür edirəm. Bayaqdan xanımlarımız yazıb ki, nə gözəl geyim geyinirsən. Bəli, mən Lidi Şarımla geyinmişəm. Həmişəki kimi, hə? Gedərik, baxarsan sənə gözəl geyimlər. Düz bir balaca ölçücə böyükdür. Başıma gələn gülməli hadisə. Öz ölçümü qoyub başqa ölçü götürmüşəm. Bu da bugün mənim başıma gəlib. 2 razmir böyük geyinmişəm, inanın. Amma heç hiss olunmur. Bağlamışam da buradan bilinməz. Amma hər bədən ölçüsünə geyimlərimiz var. Yəni Lidi Şarımda bir şey deyim ki, bu sabah proqramından gedən izləyicilərimiz endirimlə istədiyi geyimləri əldə edə bilərlər və əziz xanımlarımız mütləq veriş bitən kimi gedin, çünki ən son modellər gəlibdir. Alın, geyinin, əhvalınıza gözəl təsir etsin. Və sonda isə onu demək istərdim ki, bir sözün qiymətini lal olanda insan bilər, çörəyin qiymətini ac olanda bilər, sevginin qiymətini bitirəndə bilər. Ona görə də həmişə sevin, sevilin, gözəl arzu ilə istəklə sizdən ayrılıram. Qismət olsa, yenə sabah gəlib görüşünüzə, günaydın deyəcəm və sonda isə gözəl ifamızla proqramımızı yekunlaşdıraq. Əli, can-can oxuyacam. Can-can, çox sevdiyimiz ifa. Bəli. Gözlərinin qarası yandırıb, yandırıb məni, yandırıb məni. Bu ürəyin yarası yandırıb, yandırıb məni, yandırıb məni. Can, can, de görüm, niyə mən səni çox sevmişəm. Can, can, de görüm, nə qədər qəlbinə dəymişəm. Can, can, de görüm, niyə mən səni çox sevmişəm. Can, can, de görüm, nə qədər qəlbinə dəymişəm. Nəfəsdir, mənə bir ömür bəsdir. İnanmırsan əlin qoy qəlbimi sə gör nə səsi. Sənin eşqin nəfəsdir, mənə bir ömür bəsdir. İnanmırsan əlin qoy qəlbimi sə gör nə səsi. Mənim eşqim də sənsən, mənim ömrüm də sənsən. Mənim canım da sənsən, ay sənin qurbanın olam. Mənim eşqim də sənsən, mənim ömrüm də sənsən. Mənim canım da sənsən, ay sənin qurbanın olam. Can, can, de görüm, niyə mən səni çox sevmişəm. Can, can, de görüm, nə qədər qəlbinə dəymişəm. Can, can, de görüm, niyə mən səni çox sevmişəm. Can, can, de görüm, nə qədər qəlbinə dəymişəm. Can, can, de görüm, niyə mən səni çox sevmişəm. Can, can, de görüm, nə qədər qəlbinə dəymişəm. Can, can. Can, can.